Avropadan deportasiya olunanları Azərbaycanda nə gözləyir? Avqustun 29-unda daha 14 Azərbaycanlı Almaniyadan çıxarıldı, Azərbaycana qaytarıldı. Azərbaycanın hüquq mühafizə orqanları geri qaytarılanlarla necə davranır? Deport olunan niyə həbsədə düşə bilir? Rəsmi rəqəmlər göstərir ki, xarici ölkələrə sığınanların geriyə Azərbaycana deportasiya edilməsi sayı ildən ilə artır. Gələn Azərbaycanlını ən çox geri qaytaran Avropa ölkəsi isə elə Almaniyadır. Almaniyadan deport olunanların arasında isə eyni aqibəti yaşayanlar var. Öz ölkəsində həbsxanaya düşənlər. Bu verilişdə onlardan danışırıq. Atam yani heç vaxt narkotik vasitə bir qırağı qalsın, heç siqaret çəkən adam, içki içən adam, 3 ayın içərisində nə baş verdi ki, atam buradan Almanya'dan deportasiya oldu, orada hansısa bir İranlı'nla tanıştı, onunla narkotik alveri. Yani bu qeyri mümkündür. Sadece sırf siyasi faaliyetiyle bağlı. Mütəllim Orucov, müxalif Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvüdür. 2016-cı ildə siyasi sığınacaq müraciəti ilə Almaniyaya gedib. 2021-ci ildə Almaniyadan Azərbaycana deport olunub. Azərbaycana qaytarıldıqdan 3 ay sonra həbs olunub. Narkotik maddə ittihamı ilə 7 il həbs cəzası alıb. Hazırda həbsdədir. Mütəllim Orucovun hazırda Almaniyada yaşayan oğlu Elvin Orucov deyir ki, atası Almaniyada olarkən Azərbaycandakı hadisələrlə bağlı etiraz aksiyalarına qatıldığına, hökumət əleyhinə statuslar yazdığına görə həbs olunub. Geri qaytarıldıqdan sonra bir neçə dəfə Quba rayon polis idarəsinə çağırılıb, orada Almaniyada Azərbaycan hökumətinə qarşı aksiyalar, ictimai siyasi fəallar barədə sorğu-sual edilib. Növbəti belə sorğuya çağırıldıqda daha evə geri dönməyib, ailəsi həbs xəbəri yalnız 5 gün sonra öyrənə bilib. Ağabeyə gidi maşında gözləyiblər. Oraya gedib çıxan kimi atamı görən kimi yaxınlaşıb, əlini, qolunu, başını bağlayıb, təz atırlar maşının içinə. Bundan da biz 5 gün sonra vəkil sayəsində xəbər tutduq. Narkotik maddənin istifadəsi, satışı, saxlanılması hansısa bir İranlıdan alınmış güya. O İranlıdan aldığı vaxt atamı iş üstünde tutublarmış, alışveriş zamanı tutublarmış deyip belə bir kağızlara imza attırdılar. Bunları da atam özü bir müddət sonra vəkil əlaqədi olduğu zaman yazdı şəkildə bildirib ki, başıma belə şeylər gəldi. Orada Quba polis şöbəsində onu təhdid ediblər. İşkəncələrə məruz qalıblar. Fiziki, psixoloji işkəncələr olunub. Ona görə də hani bu təhdidlərdən sonra ailə ilə bağlı atam onların dedikləri kağızları artıq üzə çəkib qol atıb. Azərbaycana qaytarılandan sonra həbs olunan təkcə Mütəllim Orucov deyil. Bəziləri sonradan azadlığa çıxsa da, hazırda daha 5 nəfər. Samir Aşurov, Malik Rızayev, Cəfər Mirzayev, Pünhan Kərimli və Emin Məlikov həbsdədir. Dördü də Azərbaycanlı müxalifətin adətən ittiham olunduqları maddə. Narkotik maddə, biri isə silahdan istifadə etməklə xuliqanlıq maddəsi ilə suçlanır. Bir neçə yerli və beynəlxalq hüquq müdafiə təşkilatları onları siyasi məhbus hesab eləyir. Günhanın şərlə, böyüklərlə bu hakimiyyət orqanları, hüquq mühafizə orqanları mən oğlumu ləkəliyib, yəni narkotik maddəsi ilə həbs elədilər. Pünhan Kərimli, müxalif Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvüdür. 2018-ci ildə siyasi sığınacaq müraciəti ilə Almaniyaya gedib. 2021-ci ildə Almaniyadan Azərbaycana deport olunub. Azərbaycana qaytarıldıqdan 2 ay sonra həbs olunub. Narkotik maddə ittihamı ilə əvvəlcə 6 il həbs cəzası alıb. Sonradan cəzası 5 ilə endirilib. Hazırda həbsdədir. Bəzi aksiyalarda iştirak edib. İndi onu da sosial şəbəkədə yaydığına görə Pünhanı qeyri-qanuni həbs gətizdirirlər, burada da qeyri-qanuni. Əgər gətizdirmişdinizsə Pünhanı sosial şəbəkədə yayımına görə ilə həmin yayımı da görə də həbs eləyin, nədir cəzasız çəksin. Yox, əgər siz tənqidə görə insanları başqa maddələrlə həbs eləyib, ömrünü alacaqsınızsa elə bir dənə qərar çıxarsınlar ki, həqiqətən ki, yəni, kimi hökuməti, məmuru tənqid eləyərsə, 5 ildən 15 ilə qardaş, bunun şeyi var, cəzası var. Mən də bilərdim ki, Pünhan kimisə tənqid eləyib, ona görə bəs azadlıq, demokratiya. Hüquqşünas vəkil Elçin Sadıqov deyir ki, Almaniyadan geri qaytarıldıqdan sonra həbs olunanların ittiham aktlarına baxmaq kifayətdir ki, bu maddələrin uydurma olduğuna inanasan. Deyir, Azərbaycan hökuməti geri qaytarılanlar, readmissiya olunanlarla bağlı beynəlxalq öhdəliklərə
əməl etmir. Readmisiya haqqında qanun, eləcə də Almanya ilə Azərbaycan, Azərbaycan arasında olan sazişə görə həmin şəxslərin cəzalandırılmamasını hökumət öz öhdəsinə götürür. Ancaq bu öhdəliyə təəssüf ki, əməl olunmur və onlar siyasi motivlərlə şərlənib həbs olunurlar. Və biz xüsusilə də görürük ki, dövlət rəsmiləri Almaniyaya gedib gəldikdən sonra yaxın ərəfədə kütləvi deportasiyalar baş verir. Deməli, bu onu göstərir ki, Azərbaycan hökumətinin Almaniya hökuməti arasında hansısa bir qeyri-qanuni danışıqlar mövcuddur və həmin şəxslər Azərbaycana qanunsuz deportasiya olunaraq cəzalandırılır. Azərbaycanın Daxili İşlər Nazirliyi Almaniyadan deportasiya edilənlərin siyasi motivlərlə şərlənib həbs olunması iddialarını əsassız sayır. Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri millət vəkili Zahid Oruç deyir ki, əgər kimsə xaricə gedib orada Azərbaycan hökumətindəki konkret şəxslərə qarşı əxlaq dəyərlərini, etik normaları gözləmədən, şərəf və ləyaqəti alçaldan fəaliyyətlə məşğuldursa, onun məhz elə bu yöndə məsuliyyətə cəlb edilməsi daha doğrudur. O ki, qaldı bu cür insanların saxta ittihamlarla, həbs iddialarına. Çox istəyərdim ki, məsələ bu dərəcədə siyasiləşməsin. Nəzərdə tutulan adamlar çevrələrində on minlərlə insanı daşıyan partiya, hərəkat, siyasi person bir statusunda, səviyyəsində olan şəxslər deyil. Əgər konkret şəxslər hər hansı bir cinayət əməlini törədərək sonradan mühacir olmaq vasitəsilə özlərinə bir immunitet qazanmaq əldə ediblərsə və sonradan bu deport baş verərkən onların əvvəlki işlərinə qiymət verilirsə, indi də bu məsələ ətrafında süni bir şəkildə anti-dövlət, anti-hakimiyyət mübarizəsi yaranırsa, bunu da biz qiymətləndirməliyik. Əgər konkret narkotik cinayətinə görə mühakimə olunanlar və yaxud da məsuliyyətə cəlb olunanlar da cəmiyyətdə bu inam qazanmalıdır ki, həqiqətən də bu süni bir şəkildə onlara təzyiqin bir vasitəsi deyil. Amma nəinki Azərbaycan cəmiyyətində sözü gedən məhbusların ailələri, partiyadaşları, hüquq müdafiəçiləri bunun əksini düşünür. Beynəlxalq hüquq müdafiə təşkilatları da hökumət təmsilçilərindən fərqli fikirdədir. New York'da mənzillənən Human Rights Watch İnsan Haqları Təşkilatı 2022-ci il hesabatında Azərbaycanla bağlı yazır. Hakimiyyət 2021-ci ildə Almaniyada sığınacaq ala bilmədiyi üçün Azərbaycana deportasiya edilmiş və bəzi hallarda Azərbaycan hakimiyyətini açıq şəkildə tənqid edən bir neçə şəxsə qarşı saxta narkotik ittiham irəli sürüb. Londonda mənzillənən Amnesty International İnsan Haqları Təşkilatı da 2022-23-cü il hesabatında yazır. Almaniyada sığınacaq üçün müraciətləri rədd edildikdən sonra Azərbaycana deportasiya olunan ən azı 6 hökumət tənqidçisi olan fəal qondarma kimi görünən narkotik maddə ittihamları ilə həbs edilib. Bəs siyasi sığınacaq üçün müraciət edənlərin Azərbaycana deportasiyasından sonra həbs olunduqlarını Alman hökuməti də bilirmi? Bilirsə, hansısa addım atırmı? Siyasi sığınacaq üçün müraciət edənlərin Azərbaycana deportasiya edilməsi barədə qərarı Almaniyanın Miqrasiya və Qaçqınlar üzrə Federal İdarəsi verir. Müraciət olunduğu təqdirdə işə məhkəmədə baxır. Federal İdarədən müsahibə istəyimə yox cavabı alsam da yazılı, qısa bir açıqlama veriblər. Almaniyanın Miqrasiya və Qaçqınlar üzrə Federal İdarəsi müxtəlif mənbələrə əsaslanaraq sığınacaq axtaranların mənşə ölkələrinin vəziyyətini davamlı olaraq izləyir və təhlil edir. Buna görə də Federal İdarənin məlumat mərkəzi mənşə ölkələrində təqiblə bağlı bütün müvafiq məlumatları qiymətləndirir. Bura Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığı, digər QHT-lər və Avropa Birliyinin Sığınacaq Agentliyi EUAA tərəfindən təqdim olunan məlumatlar daxildir. Bundan əlavə müvafiq media orqanları və internet resurslarının, eləcə də tərəfdaş orqanların məlumatları da nəzərə alınır. Federal İdarə davamlı olaraq inzibati məhkəmələrin və Avropa İnsan Haqları Məhkəməsinin president qərarlarını da nəzərdən keçirir. Mənşə ölkələri haqqında hər tərəfli informasiya məlumat bazasında toplanır və qərar qəbul edənlər üçün istənilən vaxt əlçatan olur. Bu arada Almaniyanın Azərbaycandakı səfirliyi deportasiya edilmiş şəxslərlə bağlı məhkəmə işlərinin də
monitoringini aparır. Amma sözü gedən həbslərlə bağlı hər hansı bəyanatı mətbuata çıxmayıb. Almaniyada fəaliyyət göstərən Legat İnteqrasiya Mərkəzinin rəhbəri hüquqşünas Əlifsət Əliyev deyir ki, Azərbaycan öz vətəndaşını həm də deport olunduqdan adətən bir neçə ay sonra həbs edir deyə, hüquqi müstəvidə Alman hökuməti buna hər hansı müdaxilə edə bilmir. Əlifsət Əliyevə görə digər vacib məqam bu ittihamların saxta olmasına dair əsaslı sübutları, hesabatları beynəlxalq aləmə, o cümlədən Alman hökumətinə təqdim edə biləcək qeyri-hökumət təşkilatlarının fəaliyyətinin ölkədə iflic vəziyyətinə gətirilməsidir. Xarici ölkənin təşkilatlarının da Azərbaycanın hüquq mühafizə orqanlarına, ölkə başçısına müraciətləri bütün hallarda epitet verir, amma Azərbaycan öz vətəndaşını ölkə daxilində müxtəlif ittihamlarla həbs edirsə, buna daha epitetli cavabı Azərbaycanın da hüquq mühafizə orqanlarına etirazı Azərbaycan vətəndaşları bildirməlidir, Azərbaycanın qeyri-hökumət təşkilatları bildirməlidir. Əgər deyək ki, mən Almaniyada yaşayıram, mənim üçün ən yaxşı iş ola bilər ki, Azərbaycan qeyri-hökumət təşkilatlarının, Azərbaycan vətəndaş cəmiyyəti təşkilatlarının təqdim etdiyi hesabatları Almaniyada müxtəlif təşkilatlara çatdırım və yaxud da müxtəlif təşkilatlarda görüşlər zamanı onlardan faydalanım, onlardan istifadə edim. Amma Azərbaycanda iflic vəziyyətdədir qeyri-hökumət təşkilatlarının fəaliyyəti. Azərbaycan deyək ki, Azərbaycana qaytarılan Azərbaycan vətəndaşlarının ən çox həbs edildiyi ölkələrdən biridir. Amma bununla bağlı heç bir qeyri-hökumət təşkilatının samballı hesabatı yoxdur. Əlifsət Əliyev deyir ki, qanunsuz həbs, saxta ittihamla üzləşən şəxs buna görə Azərbaycan hökuməti ilə yanaşı Alman hökumətini də məhkəməyə verə bilər. Onun siyasi fəaliyyətini, təhlükəsizliyini düzgün qiymətləndirməyib, onu əsassız, qanunsuz deport etdiyinə görə Alman hökumətinə qarşı Avropa İnsan Haqları Məhkəməsində iddia qaldıra bilər. Digər hüquqşünas Elçin Sadıqova görə isə Alman hökuməti Azərbaycan hökumətinin deport olunanlarla bağlı öhdəlikləri yerinə yetirmədiyini görürsə, ən azından azərbaycanlıların deportunu dayandırmalıdır. Alman hökuməti belə bir niyyətinin olub-olmadığını mediaya açıqlamayıb. Amma fakt odur ki, il başlayanı təkcə Almaniyadan rəsmi rəqəmlərə görə azı 39 nəfər geri qaytarılıb. Almaniyada fəaliyyət göstərən Legat İnteqrasiya Mərkəzi isə bu rəqəmin daha çox olduğunu deyir. Mərkəzin məlumatına görə 2023-cü il başlayanı Almaniyadan 74 nəfər birbaşa Azərbaycana, 110 nəfər isə viza aldığı ölkəyə geri qaytarılıb.